Bu bürclərin bəxti açıldı, yüksək vəzifə alacaqlar. Kimlərdir? Bu yaxın günlərdə bəxti açılıb yüksək vəzifə, status və nüfuz qazanmaq enerjisi güclənən bürclər belədir. Yüksəlişə gedən bürclər: Oğlaq. Karyera planeti Saturn oğlaqlara güclü dəstək verir. Səyiniz və zəhmətiniz görünəcək. Rəhbərlik tərəfindən dəyərləndirilmə ehtimalı çox yüksəkdir. Vəzifə dəyişikliyi və ya məsuliyyət artımı mümkündür. Şir. Şirlər üçün parıltı və liderlik dövrü başlayır. Adınız çəkilir, nüfuzunuz artır. Yeni təklif, daha yüksək mövqe və ya komanda rəhbərliyi ala bilərsiniz. Əqrəb. Gizli səyləriniz üzə çıxır. Gözlənilmədən yüksək post, rəhbərlik etibarı və güclənən mövqe ehtimalı çoxdur. Özünüzü daha qətiyyətli göstərəcəksiniz. Qoç. Uğur planeti qoçlara sürətli sıçrayış verir. İşdə irəliləyiş, yeni status və ya birdən-birə açılan fürsət nəticəsində vəzifə yüksəlişi mümkündür. Tərəzi. Uzun müddətdir gözlədiyiniz stabil yüksəliş qapısı açılır. Diplomatiyanız, balanslı yanaşmanız rəhbərliyin diqqətini çəkəcək.